Oktyabrın 5-də start götürən bilyardın dinamik piramida növü üzrə Respublika birinciliyi başa çatıb. Ölkənin ən yaxşılarının müəyyənləşdiyi turnirin əsas məqsədi bu idman növünün ölkəmizdə populyarlaşmasıdır. Yarışda 56 idmançı çıxış edib. Birinciliyin son günündə final görüşü keçirilib. Həlledici maçda qalib gələn Vasif Məmmədov çempion olub. Məhəmməd Əkbərov və Fuad Ocaqverdiyev müvafiq olaraq 2-ci və 3-cü yerləri tutublar. Azərbaycan Bilyard Federasiyasının prezidenti Seymur Məmmədov turnir haqqında fikirlərini CBC Sportla bölüşüb və gələcək planlardan danışıb. İlk dəfədir ki, bir finala düşən idmançı 20 komandanın üzvü olmayan idmançıdır. Onun ilk qələbəsidir finalda oynayır. İnşallah gələcəkdə uğurlarla lap çox olacaq. Gələn ilə beynəlxalq turnirlər fikirlərimiz vardı keçirtməyə. Bu arada da işlər aparırıq. Qeyd edək ki, ölkə birinciliyinin diqqət çəkən görüşləri bugün saat 20-dən etibarən video yazı şəklində CBC Sportla yayımlanacaq.